Qabaqçıl pambıq ustaları ilə tarixən şan şöhrət qazanan Biləsuvarda bir neçə gündür artıq pambıq yığımına başlanılıb və bu ildə rayon zəhmətkeşləri çətinliklərə rəğmən 9000 hektara yaxın ağ qızıl tarlalarında bol bərəkətli məhsul yetişdiriblər. Bir müddətdir ki, kütləvi məhsul yığımına başlanılan Biləsuvarda bu il 8440 hektar sahədə yüksək keyfiyyətli pambıq məhsulu yetişdirilib. Biləsuvar Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə, pambıq əkinləri rayonda fəaliyyət göstərən 3 tədarükçü şirkətlə 1112 mülkiyyətçi arasında bağlanmış müqavilə əsasında becərilib. Təsərrüfat sahibləri bitkinin vegetasiya müddətini, xəstəliyə davamlılığını, eləcə də yüksək məhsuldarlığını nəzərə alaraq, səpin zamanı əsasən mütərəqqi üsullarla istehsal edilən progen flash kimi toxum materiallarından istifadə ediblər. Yığım başlanandan sahələrdən əl əməyi ilə tədarük olunan 350 tona yaxın məhsul emal müəssisələrinə təhvil verilib. Hazırda məhsulun itkisiz toplanması üçün yığım işlərinə 32 ədəd pambıq yığan kombayn cəlb olunub. Rayonda pambıq yığımına bir müddətdir ki, əl əməyi ilə başlansa da, artıq bugündən geniş defoliasiya olmuş ağ qızıl tarlalarında kombaynlar vasitəsilə kütləvi yığıma start verilib. Kombaynla pambığın yığılmasının özəlliyini isə fermerlər belə izah edir. Yüksək sentimetr sahələrdə maşınla yığmamız fermerlərə sərf eləyir. Ona görə ki, bunun 1 kilogramı 4 qəpiyə fermerə başa gəlir. Amma ələməyəndə 18 qəpiyə, 20 qəpiyə başa gəlir. Ona görə ki, kombayn 4-5 dəfə ələməyindən ucuz başa gəlir. Gördüyünüz kimi 3 hektar yer əkmişəm hal-hazırda. Məhsulumu da şükür Allah yaxşıdır. Yəni 40 sentinərdən yuxarı gözləyirəm. Kombaynlarla da yığıram. Torpağı da növbəti ilə hazırlıq görürəm ki, yəni daha da yəni çox əkəcəm ki, yəni məhsul oradan mən götürüm. Fermerlər bir müddət su qıtlığı ilə üzləşsələr də, mövsüm zamanı bitkinin əsas vegetasiya dövründə aidiyyəti qurumlar bütün potensial qüvvələrini səfərbər ediblər. Müşahidələrimizə görə deyə bilərəm ki, 3400 əkin sahəsi olan MKDİK evimizdə 906 hektar sahədə sahə tam sudan əziyyət çəkmişdir. Apardığımız hesablamalara görə 30-35 sentner məhsul götürdüyümüz halda hal-hazırda məhsul 10-12 sentner civarındadır. Qeyd edək ki, bu il pambıqçı şirkətlər arasında əldə olunan razılaşmaya əsasən pambığın növlər üzrə mövcud alış qiymətləri hər tona 50 manat olmaqla 2021-ci ilin məhsulu üçün birinci növün qiyməti 650 manatdan 700 manata qaldırılıb. Bundan başqa Aqrar Subsidiya Şurasının qərarına əsasən pambıq bitkisi üzrə 2022-ci ildə məbləğ artırılmaqla yalnız məhsul subsidiyası veriləcək. Fermerlər təhvil verdikləri pambığın hər tonuna görə 100 manat deyil, 170 manat məhsul subsidiyası alacaqlar. Eyüb Məmmədov, Samir Qurbanov, Zaid Aydınoğlu, Biləsuvar.